Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Dövlət Universiteti Beynəlxalq Jurnalistika Kafedrasının dosenti tarix elmləri namizədi İlham Abbas oğlu Mazanlı vəfat edib. Milli Az xəbər verir ki, bununla bağlı onun həmkarları sosial şəbəkələrdə məlumat yayıb. Onun ölüm səbəbi məlum deyil. Əməkdar artist Aybəniz Haşimovanın blogger qızı Aynişan Quliyeva sosial mediada paylaşım edib. Bir az xəbər verir ki, Aynişan Instagram hesabında yeni fotolarını izleyiciləriyle bölüşüb. Onun paylaşımı marağa səbəb olub. Fotolara çoxsaylı təriflər bəyəni gəlib. Həmin fotoları təqdim edirik.